Gənclərin maarifləndirilməsi, vətənpərvər ruhda yetişdirilməsi baxımından bölgələrdə vətənpərvərlik mövzusunda tədbirlərin davamlı keçirilməsi vacibdir. Belə kütləvi tədbirlərdən biri də Zaqatalada keçirilib. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti, Azərbaycan Gənclər Fondu və Zaqatala rayon icra hakimiyyətinin birgə təşkil etdiyi Vətənin müdafiəsini hazıram devizi altında keçirilən tədbir 28 may Respublika gününə həsr edilib. Zaqatala şəhərindəki Heydər Əliyev mərkəzində dövlət himninin səsləndirilməsi ilə başlayan tədbirdə Xalq Cümhuriyyəti qurucularının xatirəsi də ehtiramla anılıb. Tədbirdə çıxış edən Səfərbərlik və Hərbi Xidmətə çağırış üzrə Dövlət Xidməti rəisinin birinci müavini general-mayor Zahar Abdullayev Şərqdə ilk demokratik respublika olan Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasının böyük əhəmiyyət daşıdığını bildirib. Xalq Cümhuriyyətinin gərgin və mürəkkəb ictimai-siyasi şəraitdə cəmi 23 ay fəaliyyət göstərməsindən baxmayaraq nəsillərin yaddaşında xalqımızın tarixinin şərəfli səhifələrinin biri kimi əbədi yer tutduğunu vurğulayıb. Qeyd edib ki, Xalq Cümhuriyyətinin ideya siyasi sistemi bugün Azərbaycan Respublikasında tam şəkildə intişar tapıb. Belə ki, Ulu Öndər Heydər Əliyevin şah əsəri olan müasir müstəqil ölkəmiz, möhtərəm prezidentimiz, Silahlı Qüvvələrin Ali Baş Komandanı cənab İlham Əliyevin rəhbərliyi ilə güclü orduya, iqtisadiyyata inamlı və sürətli inkişafa malik sabit bir dövlətə çevrilib. Xidmət rəisinin birinci müavini vurğulayıb ki, bugün vətənpərvər Azərbaycan gəncliyi formalaşıb. Respublika günü münasibətilə keçirilmiş müsabiqədə şagirdlərin fəal iştirak etmələri gənc nəslin milli dəyərlərə, dövlətçilik tariximizə bağlılığının daha bir bariz nümunəsidir. Gənclər Fondunun şöbə müdiri Ramil Məmmədov Səfərbərlik və Hərbi Xidmətə çağırış üzrə dövlət xidməti ilə birgə təşkil olan bu tədbirlərin əhəmiyyətinə diqqət çəkib. Sonra Zaqatala və Barakən rayon orta məktəb şagirdləri arasında 28 may Respublika gününə həsr edilmiş vətənpərvərlik mövzusunda keçirilmiş rəsmi müsabiqəsinin qalibləri mükafatlandırılıb. Qaliblərin müvafiq diplom, paket və hədiyyələr təqdim edilib. Sonda məktəblərin vətənpərvərlik ruhunda hazırladıqları dolğun ədəbi bədii proqram, hərbi vətənpərvərlik mahnılarının ifadçısı Şəmistan Əlizamanlının, həmçinin öz fəaliyyət kollektivlərinin çıxışları təqdim olunub. İlkin Akif Oğlu, Cabir Məmmədov, Səsdə və Zaqatala.